Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Daim xeyirxahlığıyla tanınan fitness məşqçisi Kamil Zeynallı növbəti paylaşımı ilə izləyicilərinin marağına səbəb olub. Biqaz xəbər verir ki, bir müddət öncə o şəxsi Instagram səhifəsində özünün uşaqlıq fotosunu yerləşdirib. Anasının quzusu sözləri ilə paylaşılan şəklə tərif dolu şərhlər yağdırılıb. O quzu indi olub canavar, indi olub bir igid, anasının qeyrətli, namuslu mərd oğlu. İnsanın baxışları heç vaxt dəyişmir, düz deyiblər. Allah səni qorusun. Fotoya baxan izləyicilərdən bəziləri qızı Sahilənin atası ilə oxşarlığını vurğulayıblar.